Ali yubileyi ilə bağlı silsilə tədbirlər Salyanda Gül Bayramı ilə davam edib. Əvvəlcə Ulu Öndərin abidəsi önünə gül dəstələri qoyulub. Sonra tədbir iştirakçıları sərgilənən gül kompozisiyaları və əl işləri ilə tanış olublar. Ümummilli liderin həyat və fəaliyyətinin ayrı-ayrı məqamlarını əks etdirən ədəbi bədii kompozisiya, məktəblilərin söylədikləri şeirlər, musiqi kollektivlərinin rəngarəng ifaları bayram ovqatını daha da artırıb. Sonda Salyan Olimpiya İdman Kompleksində Ulu Öndərin 90 illiyinə həsr olunan mini futbol turnirinə yekun vurulub. Ulu Öndər Heydər Əliyevin anında.